Bu gecədə Ermənistan silahlı qüvvələri cəbhədə fəallaşıb, dinç sakinlərimizi atəşə tutublar. Sakinlər arasında ölən və yaralananlar var. Onlar mülki obyektlərimizi də vurublar. Bu barədə məlumatları əməkdaşımız Ramil İbrahimov verəcək. Salam Ramil. Salam Kemalə. Ermənistan silahlı qüvvələrinin bu gecəki təxribatının acı nəticələri haqda bu saata hansı məlumatlar var? Kemal'e qeyd edim ki, biz səhər saatlerinde aldığımız məlumatlar da 50 ev deyilirdi. Artık dağıntı baş veren evlerin sayı bir qədər də dəqiqləşib, daha doğrusu artıbdır. Belə ki, 58 evde dağıntı, Tərtər rayonu üzrə 58 evde dağıntı baş verdiyi bildirilir. Və 2 məktəb binası. Və o cümlədən 2 məktəb binası da bu artilleri zərbələrindən qəzalı vəziyyətə düşübdü və ziyan görüb. İkisi otağı demək olar ki, tamamilə yararsız vəziyyətdədir. Əsasən Tərtər rayonunun Qaraqacı və Qapanlı kəndləri ərazisindəki evlər zərər görüb ki, elə bu haqda da sakinlər özləri danışsa daha yaxşı olar. Özümüz de bizim yaşamamız sebep baktı o quyuya girmemiz oldu. O quyuya girip orada arabadan ikimiz durmuş orada. Gelip kalepeler arabadan ikimiz daha bir elə bir şey ölmüşüm. Bu dakika heyecan keçmişim. Vəziyyətim pisdə özüm hiss edirəm. Valla iki gündür patrulya ermənilər kəndi ateşə tutur. Yine biz de akşam evdeydik. Bir de gördük ki, başladılar. Tabi biz de elə durdu saatte demin, hardasa 12'den sonra 4'e kimi attılar. İndi da gördük ki, şiddetlenir kəndi düşen. Biz de evden çıxdıq elə, üçümüz de evdeydik. Çıxdıq elə, mən dedim gəlin hamamıra, hamamda biraz üstündə beton var, dedim gidelim hamama. Hamama elə girən Mehmet, onda gördüm ki, evin üstündə elə sapartladı. Sonra çıxdıq, baxdıq ki, də təmiz evi dağıdıqdı. Ramil, məktəb binasına, həmçinin bağçalara da ziyan dəyib. Buyur, bu barədə zəhmət olmasa işləy səni. Bəli, iki məktəb binasına, bir şəhər 6 sayılı tam orta məktəbin binasına ziyan dəyib və bir də Hacı Qərvənd kəndində də məktəb binası artilleri atəşləri nəticəsində zərər görüb. Hazırda da biz məktəb direktorunu dinləyək, bu barədə özünüz məlumat verəcək. Həmiş olduğu kimi bu gecədə mənfur qonşularımız atəşkəs pozdular. Hardasa saat 11-dən sonra başladılar. Topdu, qıraq mərmilər, hər can atdılar hər tərəfdən. Məktəbin həyətinə də ikisi, biri tam həyətin içərisində, biri isə yaxına düşübdü. Məktəbə çox ciddi ziyanlar verib. Bütün şüşə sistemi dağılıb, iki sinif yarası vəziyyətdədir. Qanalları tam bərbat vəziyyətdədir. Çox gərgin vəziyyətdir. Gördüyünüz kimi hər tərəf dağılmış vəziyyətdədir. Ramil, son dəfə səninlə danışanda tək Tərtərdə 50 evin zərər çəkməsi barədə məlumat vermişdin və bu ilkin nəticələri idi. İndi rəqəmlərdə hər hansı bir dəyişiklik varmı? Bəli, Kəmal, artıq 58 evdə dağıntı qeydə alındığı bildirilir. Rayon Fövqəladə Hallar Komissiyası tərəfindən hələ də araşdırmalar davam edir. Ehtimal var ki, bu rəqəm daha da arta bilər. Aydındır, aydındır Ramil, təşəkkür edirik və onu da deyim ki, biz gün ərzində cəbhə ərazilərindən canlı bağlantılarımız da olacaq, reportajlarımız da olacaq. Odur ki, xəbərçinin buraxılışlarını izləməkdə davam edin.